Salam mənim əzizlərim. Müasir Azərbaycanın ən geniş yayılmış riflərindən biri Heydər Əliyev adına fondla əlaqədar yaradılıb və yayılıb. Siz gözəl bilirsiniz ki, bu fond Heydər Əliyevin ölümündən bir il sonra, yəni 2004-cü ildə təsis olunub və həmin gündən də Azərbaycan Prezidentinin Şirin Şəkər arvadı, hazırda Azərbaycanın birinci vitse prezidenti vəzifəsində işləyən, amma hələ də konkret nə işlə məşğul olacağını bilməyən Mehriban Əliyeva onun əvəzsiz rəhbəridir. Hər necə olursa olsun, burası da məlumdur ki, indiyədək bu fond ölkədəki ən bağlı, bir sirli müəssisə olaraq qalır. Bu fonda pulların haradan gəldiyini, həmin o 100 milyonlarla məbləğin sonradan məhz hansı məqsədlərə xərcləndiyi doğru dürüst heç kimə bəlli deyil, ölkə vətəndaşları üçünsə böyük bir sirdir. Orasını da deyim ki, formal olaraq qeyri-hökumət təşkilatı hesab olunsa da, həqiqətdə fondun rəhbəri Mehriban, dövlətin demək olar ki, bütün işlərinə açıq müdaxilə, dövlətin idarə olunmasında çox vaxt nazir nədir, yüksək mənsəbli məmur kimdir, hətta İlham Əliyevdən də fəal iştirak edir. Yəni, demək istəyirəm ki, bu fond əslində dövlət içində dövlət kimi fəaliyyət göstərir. Məsələn, Azərbaycan hökumətinin informasiya vasitələrində tez-tez belə məlumatlara rast gəlmək olur. Heydər Əliyev fondunun sərəncamı ilə Respublikanın baş prokurorluğu filan məsələni araşdırmışdır. Həm də adamı təəccübləndirən odur ki, ölkə rəhbərliyi nəinki dövlət işlərinə Mehribanın birbaşa müdaxiləsini nəinki gizlətmir, əksinə, vaxtaşırı hökumət resurslarında onlar haqqında bəh-bəh ilə xəbər verir. Prezident Əliyev isə görünür, bununla hətta fəxr edir. Görün, Əliyev Rusiyalı jurnalist Vladimir Solovyovla söhbətində bu haqda nə deyir? Öz həyat yoldaşını birinci vitse prezident təyin etməsini Əliyev bununla izah edir ki, bu, əslində mövcud status quo-nu təsbit etmək deməkdir. Çünki Mehriban, Əliyeva ölkə üçün çox işlər görmüş və indi də görməkdədir. Bu, prezident Əliyevin sözləridir. Yəni, bununla o demək istəyir ki, Mehribanın bilavasitə dövlət işlərinə müdaxiləsi nəticəsində Azərbaycan çox gözəl gündə idi. Bu təyinatla vurub, lap çiban da çıxartdı. Mənim əzizlərim, sizlərdən çoxu təsdiq edə bilər ki, Mehriban bu fondun 100 milyonlarla pulunu Azərbaycanın və onun xalqının ehtiyacına yox, ancaq və ancaq ölkə daxilində ondan kənarda özünü və Əliyevlər ailəsini reklam etməyə xərcləyir. Bu belədir. Axı Azərbaycan əhalisi başa düşməlidir ki, Vatikanda bərpa olmuş qədim katakombalar, Parisdə Azərbaycan şəhərciyinin tikilməsi, Balqaristanda qədim qalanın bərpa olunması, Pakistanda qızlar üçün məktəbin, Bosniyada isə tibb mərkəzinin tikilməsindən mənim dilənçi gününə salınmış xalqımın canına nə fayda ola bilər? Hı? Heç bir fayda ola bilməz. Hələ onu da demirəm ki, fondun işi, gücü dünyanın bir çox ölkələrində Heydər Əliyevə abidələr ucaltmaq, onların ətrafında parklar tikməkdən ibarətdir. Kimsə deyə bilər ki, bunların da mənim zavallı xalqıma zərrə qədər də olsa xeyri var, deyə bilər. Yoxdur, mənim əzizlərim, yoxdur, ola da bilməz. Hətta əgər nəzərə alsaq ki, bu fond Azərbaycanın özündə bəzi para, məktəb və uşaq bağçaları tikib, əvvəla necə deyərlər, bundan Fatiha Tuman olmaz. Olmaz mənim əzizlərim, olmaz. Amma bütün bunların müqabilində mənim xalqım və dünyada da bir çoxları üçün ən maraqlı sual bundan ibarətdir ki, pullar hardandı? Bilin və agah olun, ay mənim sevimli vəhəm vətənlərim. Mehriban
bütün bunlarla həm də əhalinin gözündə öz müsbət imicini yaratmağa, saxlamağa çalışır. Soruşa bilərsiniz ki, onun nəyinə lazımdır bu müsbət imic? Sizdən soruşmaq, məndən də Gəncəli qızı ilham edən cavab vermək. Məsələ burasındadır ki, bütün bunlarla İlham Əliyev öz ailə hakimiyyəti üçün ehtiyat meydança yaratmaq istəyir ki, fövqəladə bir hadisə baş verdiyi təqdirdə, əgər o özü hakimiyyətdən getməyə məcbur olarsa, yaxud onu kimsə hakimiyyətdən kənar edərsə, onda həmin o müsbət imic hesabına arvadı Mehriban onun kreslosunda otura bilsin. Yəni, bu başı bəlalı Azərbaycanı sanki kəbin ediblər Əliyevlər ailəsinə. Sonra dək onlar bu dövləti idarə etməlidir ki, mənim xalqımı son qəpik quruşuna dək qarət etməkdə davam etsinlər. Bu fikri təsdiq edən daha bir dəlil ondan ibarətdir ki, Mehribanla yanaşı Azərbaycanın dövlət işlərinin idarə olunmasında daha bir Əliyev, yəni İlhamın böyük qızı, eyni zamanda həmin o Heydər Əliyev fondunun Moskva filialının direktoru Leyla Əliyeva fəal iştirak edir. Bu Moskva filialı adında haram mərkəzinin pulları da məlum deyil ki, hardan gəlir, hara gedir. Amma burası məlumdur ki, təkcə Azərbaycan məmurları və digər vətəndaşları deyil, həm də Rusiyada yaşayan Azərbaycanlı biznesmen və komersantlar da küllü miqdarda pulları bu filialın bank hesabına keçirir və yaxud da nağdı pul şəklində onları Leylanın cibişdanına qoyurlar. Bu yerdə onu deyim ki, şəxsən məni təcrübləndirən odur ki, Rusiyanın özündə bu fondun fəaliyyəti heç bir şəffaflıq olmayan bir şəraitdə davam edir. Amma düşünürəm ki, qoy bu haqda Rusiyanın müvafiq orqanları özləri fikirləşsinlər. Çünki mənim bildiyim odur ki, həmin pulların xeyli hissəsi İlham Əliyev hakimiyyətinin Rusiyada reklam edilməsi naminə lobbyçilərə xərclənir, ta dəqiq desək, rüşvət halında onlara verilir. Məhz buna görə də ekspertlərin bir çoxu belə bir qəti fikirdədir ki, İlham Əliyev öz qızı Leylanı da vitse prezident postuna təyin etməyi qərarlaşdırıb. Əgər belədirsə, ha, onda bu fakt da bizim yuxarıda söylədiyimiz Əliyevlərin öz hakimiyyətini əbədiləşdirmək istəyini bir daha sübut etmirmi? Hı? Sübut edir, mənim əzizlərim, sübut edir. Onu sübut edir ki, İlham özü olmasa, qoy arvadı Mehriban olsun, o da olmasa qoy qızı Leyla olsun və s. və ilaxır. Görün çatlasın Məşədi Kazım. Mənim əzizlərim, biz öz verilişlərimizdə Mehriban Əliyevanın, onun qızlarının bütövlüklə Paşayevlər ailəsinin nəhəng biznes imperiyası, onların offshore hesablarında yatırılmış milyonları, Mehribanın öz kadrlarını tədricən devlet idarəçiliyi sistemində yerləşdirilməsi və s. haqqında dəfələrlə danışmışıq, çox danışmışıq. Ona görə də burada onları təkrar etmək fikrində deyiləm. Bu dəfə mənim maraq obyektim ancaq Heydər Əliyev fondunun rəhbəri qismində Mehribanın fəaliyyətini təhlil etmək, onun o haram pullarının haradan gəldiyini sizlərə çatdırmaqdır. Bundan əlavə, mən burada həmin fondun tarixdə və hazırda dünyanın müxtəlif ölkələrindəki analoqlarını haqqında danışmaq fikrindəyəm. Beləliklə, bu fondun tarixi analoqlarını tapmaq üçün xeyli axtarış aparmalı oldum. Bilirsiniz, hansı ölkədə tapdım o analoğu? Bizim qardaş Türkiyədə. Daha dəqiq desəm, Osmanlı tarixində. Sultan Murad'ın hakimiyyət illərini yadınıza gətirin. Onun anası Kösəm Sultanın Vəqf İdarəsi adı altında təhsis etdiyi bir qurum fəaliyyət göstərirdi. Adı fərqli olsa da, mahiyyətcə bizim bu bədnam Heydər Əliyev fondu kimi bir şey idi. Məlumdur ki, Kösəm Sultan bu idarənin vasitəsilə minlərlə kasıb edilənçiyə yardım edir, onlara pulsuz şam yeməyi verir, həmçinin təbii fəlakətlər zamanı zərər çəkən ailələrə
tacirlərə və sənətkarlara ev, dükan və s. tikmək üçün pul verirdi. Xatırladaq ki, vəqf ərəb sözüdür, mənası dayanmaq, dayandırmaq, tutub saxlamaq mənasını verir. Müsəlman hüququnda bu ad altında dövlətin yaxud ayrı-ayrı fərdlərin dini və ya xeyriyyətçi məqsədlərlə bağışladığı əmlak nəzərdə tutulur. Vəqfə ancaq gəlir, xeyir gətirən, amma xərclənə bilməyən daşınan və daşınmaz əmlak bağışlana bilər. Məsələn, vəqfə pul bağışlamaq olmaz. Bu yerdəcə vəqf haqqında söhbətimi yarımçıq saxlayaraq, Kösəm Sultanın vəqf idarəsi ilə Mehribanın rəhbərlik etdiyi Heydər Əliyev fondu arasında əsas fərq haqqında danışmaq istəyirəm. Yuxarıda dediyim kimi, Kösəm Sultan bu idarənin pullarını ancaq və ancaq əhalinin kasıb dairələrinə yardım etmək məqsədi ilə istifadə edirdi. Baxmayaraq ki, bununla da o, öz oğlu Sultan Murad'ın hakimiyyətini möhkəmləndirmək, əhali arasında ona etimadı gücləndirmək məqsədini güdürdü. Bununla belə onun vəqfi daha nəcib məqsədlərə xidmət edirdi. Bu belədir. Təəssüflər olsun ki, eyni sözləri Əliyev fondu haqqında demək olmaz. Çünki fondun hesabına daxil olan pulların mütləq əksəriyyətini Mehriban, hazırki Azərbaycanda az qala o vaxtın Osmanlı İmperiyasında olandan da çox olan kasıb küsubun ehtiyaclarını ödəmək üçün xərclənmir. Bəs nəyə xərcləyir, hə? Bax, bu haqda biraz sonra danışacaq. Hələlik isə bizi daha çox maraqlandıran sual odur ki, Əliyev fondunun hesabına pullar hansı mənbələrdən daxil olur? İndi isə bir daha Kösəm Sultanın vəqf idarəsinə qayıdıram. Məlumdur ki, Sultan anasına yaxın olan qubernatorlar, vəzirlər, digər Osmanlı məmurları əhalidən aldıqları rüşvətin bir hissəsini vəqf idarəsinin hesabına köçürürdülər. Aydın məsələdir ki, o vaxt heç kim məsələnin bu tərəfinə açıb ağartmır, vəqf idarəsinin maliyyə mənbələri haqqında susmağı üstün tuturdu. Çoxları başa düşür, bəziləri isə hətta dəqiq dürüst bilirdilər, amma Sultan anasının qəzəbinə gəlmək qorxusundan susurdu. Bu yerdə biz vəqf idarəsi ilə Heydər Əliyev fondu arasında ən böyük yaxınlığı görürük. Amma bu məqsədlə də Əliyev fondu bir cəhəti ilə fərqlənir. Belə ki, Azərbaycanda indi çoxları bilir ki, hətta orta məktəb şagirdlərini, müəllim və həkimləri, bir sözlə bütün büdcə təşkilatlarını fondun hesabına pul köçürməyə məcbur edirlər. Məcbur. Beləliklə də güya bu xalqa yardım etmək, onun problemlərini həll etmək məqsədi ilə yaradılan fond, əslində, lap əvvəldən bu xalqı çalıb, çapmaq, talamaqdır. Həm də dərd burasındadır ki, yığılan pulların bir hissəsi yerli məmurların ciblərinə axır. Bir hissəsi isə fondun hesabına köçürülür. Beləliklə, fond həm ölkədə korrupsiyaya dəstək verən bir mərkəz kimi fəaliyyət göstərir. Bununla əlaqədar olaraq, bəzi məlumatları sizin diqqətinizə çatdırıram. Bu günlərdə Göyçay rayonunun bir qrup sakini Mehribanın adına yazdıqları şikayət məktubunda şikayətlənirlər ki, Əliyev fondunun ölkəni tanıyaq layihəsi çərçivəsində keçirilən tədbirə qatılan 80 nəfər orta məktəb şagirdlərindən adam başına 250 manat pul yığılır. Məktubda göstərilir ki, fondun rəhbərliyinə pul yığılmış şagirdlərin 40 nəfər olduğu bildirilir. Beləliklə,
Yığılan pulların yarısı yerli məmurların cibinə axıb. Digər bir misal. Talışistanın Astara rayonunun sakinləri şikayətlənir ki, Heydər Əliyev fondu əhalini qarət etməyin yeni üsulunu tapıb. Belə ki, rayonun 3000 sakinlərinin adına, adam başına 3000, 5000 dollar məbləğində kredit yazılıb. Onlara bu məbləğin cəmi 5% verilib. Məbləğin qalan hissəsi isə güya fondun hesabına köçürülüb. Sakinlər biləndə ki, bu krediti onlar özləri ödəməli olacaqlar. Onda hay-küy qaldırıblar. O ki, qaldı məmurlara və biznesmenlərə. Onlar haqqında da bəzi misalları gətirəcəm. Gətirim. Bir neçə il əvvəl hazırda həbsdə yatan Səhiyyə Naziri Əli İnsanov məhkəmə zalında şikayətlənirdi ki, onun şəxsi pulları hesabına Azərbaycanda bir neçə məktəb binası tikilib, lakin bu iş Heydər Əliyev fondunun adına yazılıb. Azadlıq radiosunun şəffaflıq verilişinə çıxış edən biznesmenlər onların fondun hesabına pul köçürməyə məcbur edilməsindən şikayətlənirlər. Mənim əzizlərim, sizlər xüsusən hazırda bizim doğma vətənimizdə yaşayan həmvətənlərimiz saysız hesabsız belə misallar bilirlər. Bizim məqsədimiz isə sadəcə misalları sadalamaq deyil. Məqsədimiz fondun, onun rəhbəri Mehribanın əsl simasını açıb göstərməkdir. Ona görə də bu yerdə bir daha Közəm Sultanım Vəqf İdarəsinə qayıdıram. Bütün bu məsələlərdə ən maraqlısı odur ki, günlərin bir günündə Sultan Murad biləndə ki, onun məmurları rüşvət alaraq onun bir hissəsini Vəqf İdarəsinə gətirirlər. O öz anasına etiraz edərək ona bu müdrik sözlərini deyib. Validə, ən işıqlı məqsədlərə də haram pullara nail olmaq olmaz. Mənim əzizlərim, sizlərdən kimsə heç təsəvvürünə gətirə bilərmi ki, günlərin bir günü İlham Əliyev öz xanımı Mehribana bu sözləri desin ya deyə bilsin? Nə deməz, nə də heç demək istəməz. Çünki onların ikisi də bir bezin qırağıdır. Hər ikisinin mayası haramla yoğrulub, haramla. Bu zaman Kösəm Sultanla Mehriban arasında ən böyük fərq həm də ondandır ki, müsəlman şərqinin bir çox qadınlarında fərqli olaraq Kösəm dövlət işlərindən, beynəlxalq siyasətdən gözəl baş çıxarırdı. Amma bu sözləri Mehriban haqqında demək olarmı? Olar, əlbəttə olmaz. Sübut istəyirsinizsə, buyurun qulaq asın. Bir neçə il əvvəl Amerika Kongresinin nümayəndələri Mehribanın qəbulunda olandan sonra dəhşətə gəlmişdilər ki, bu qadın siyasi məsələlərdən çox pis baş çıxarır və ancaq fonda aid suallara cavab verə bilir. Axı, mən sizlərə demişdim ki, Mehriban quş beyinin biridir. Amerika Kongresmenləri mənim sözlərimi bir daha təsdiq etdilər. Amma bu hələ arasıdır. Lazım olarsa, Kösəm Sultanla Mehriban arasında başqa fərqlərdən də danışmaq olar. O qədər danışmaq olar ki. Buna bir daha əmin olmaq üçün, mən internetdə Əliyev fondu və Mehriban haqqında gedən materialların altında yazılmış şərhlərə maraqlandım. Baxın görün, Mehriban haqqında nələr yazırlar? Bir rus qadını yazır. Mehriban bir qadın kimi sözsüz qəşəngdir. Lakin onun stilində görməmişlik hiss olunur. Mehribanın üzü daim makyajda olur. Donları isə sanki müsabiqə vaxtı sərilmiş qırmızı xalça üzərindən keçən artistləri xatırladır. Saçlarını açıb buraxır. Bayağı bir mənzərədir. Ölkənin birinci xanımı üçün bu yol verilməz haldır, ayıbdır. Onun imici başdan ayağa hansısa bir kino ulduzunu yaxud şov biznes iştirakçılarının parıltılı həyatını xatırladır. O cür əri olmasaydı, Mehriban kim ola bilərdi? Yaxşı həkim ola bilərdi, bir klinikaya rəhbərlik edə bilərdi, əgər elmi dərəcəsi olsaydı. Mehriban xüsusən müsəlman ölkəsinin birinci xanımı olmağa heç layiq deyil.
ona hətta üç qiymət də vermək olmaz. Bahalı ayaqqabılar, çantalar, brend donlar hələ heç stil demək deyil. Onlar hələ birinci xanımın imici demək deyil. Ona görə də onun siması dəbdə olan Avropa paltarlarına baxmayaraq başdan ayağa mədəniyyətsizliyə nümunədir. Öyrənin. Hörmətli Mehriban, axı sizin 50-dən biraz artıq yaşınız var. Başqa bir qadınsa belə yazır. Bəli, əri onunla fəxr edir. Adi gözlə də bunu görmək mümkündür. Amma əgər prezident arvadına belə görünmək caizdirsə, onda belə görünür ki, Əliyevlər ailəsində demokratiya çox dərinə gedib. Mənə belə gəlir ki, bu xanım öz ölkəsinin boz kardinalı, öz ərinin əsas məsləhətçisidir. Daha bir məqam ondan ibarətdir ki, mən Rusam, Moskvalıyam, mən burada Mehribanın çoxlu həm yerlilərini görmüşəm. Bədbəxt adamlardır, çox bədbəxt. Öz vətənini tərk etməyə məcbur qalıblar. Çörək pulu qazanmaq üçün öz ailələrindən ayrı düşüb, xidmət sahəsində kommunal təsərrüfat obyektlərində işləyirlər. Onlar Azərbaycanlılardır. Onlar taciklər, özbəklər, türkmənlər kimi işləməyə məcburdur. Bütün qara işləri onlar yerinə getirir. Bunların fonunda Əliyevlər ailəsinin aşkar dəbdəbəli və əcaib dərəcədə təmtəraqlı həyatı nələrdən xəbər verir? Ölkə uçurumun içindədir, amma onlar öz keyflərində, öz damaqlarındadır. Yazıq xalq, bədbəxt xalq. Daha bir oxucu belə yazır. Hansı birinci xanım belə ədəbsizcəsinə geyinir? Hansı birinci xanım belə bayağı görünür? Bu qədər çox plastik əməliyyatıdır. Mehriban gözəl deyil. Vətəndaşların pulları belə gözəl görsənir. Öz əri ilə birlikdə xalqı talan edir. Pulları özün süni şəkildə gözəlləşdirməyə xərc edir. Mehriban heç cür öz qocalığı ilə barışa bilmir. Mehriban İmperator Kusko haqqında cizgi filmindəki İzmunu xatırladır. Nə deyim ey, ay mənim millətim. Lap üstü bəzək, altı təzəkdir. Mənim əzizlərim. Düşünürəm ki, əgər mən sizlərə daha bir fond haqqında söhbət açsam, lap yerinə düşər. Almanyada 1955-ci ildən bəri bu dövlətin ilk federal kansleri Konrad Adenauer'in adını daşıyan fond fəaliyyət göstərir. Lakin Əliyev fondunun fərqi olaraq bu fondun maliyyə mənbələri ayrıca bir paraqrafda göstərilir. Orada göstərilir ki, fondun vəsaitlərinin 97% ictimai sərmayələrdir, qalan hissəsi isə üzvlük haqlarıdır. Bu və başqa fondlara Almanya hökuməti və federal nazirliklər pul köçürür. Amma onlar haqqında informasiya şəffafdır. Onun xərcləri isə hüquqi cəhətdən əsaslandırılır. Federal nazirliklərin siyasi fondlara köçürdüyü pullar müvafiq büdcə komitələrində nəzərə alınır. Büdcə təsdiq olunandan sonra həmin pullara görə məsuliyyəti nazirlik daşıyır. Eşidin bunları. Sonra da özünüz üçün müqayisə edin Almanyanı və Azərbaycanı. Görün, biz hansı bir dəhşətli ölkədə yaşayırıq. Amma bütün bunlara baxmayaraq, məni daha çox heyrətləndirən, hətta belə bir fondun Azərbaycanda məşğul olduğu çirkin, haram işlər deyil. Məni heyrətə salan hətta bu Əliyevlər cütlüyünün mənim xalqımı talan etməsi, onun hesabına dəbdəbə içində yaşaması, xalqdan oğurlanmış pulların hesabına öz ailəsinin reklam etməsi deyil. Bu da deyil. Məni daha çox heyrətə salan mənim əziz xalqımdır. Axı
Azərbaycan vətəndaşları, azından onların bir hissəsi bütün bunları bilə-bilə ha. Yenə də iqtidarın bu üzdə mələk, dalda kələk Mehriban Əliyevanın güyə işgüzar keyfiyyətləri, onun sadə xalqa qayğı göstərməsi haqqında söylədiyi saysız hesabsız nağıllara inanmaqda davam edir. Daş tök Allah, daş tök. Göy kimlərin əlində aciz qalıb Azərbaycan. Mən inanıram ki, indi sizlərə söylədiklərim təkcə bu bədnam fondun nümunəsində Əliyevlər klanının cinayətkar əməllərini ifşa edəcək hər birinizə öz gələcəyiniz, balalarınızın gələcəyi, özünüzü bu bədbəxt dövlətin zülmündən xilas etməyin yolları haqqında düzgün nəticə çıxarmağa kömək edəcəkdir. Allaha tapşırıram. Mənim əziz xalqıma, Allah yardımçınız olsun. Şirin şirin ifer, lasu lasu ifer, reke avay sürer, vaz bağışta güzel. Şirin şirin ifer, lasu lasu ifer, reke avay sürer, vaz bağışta güzel. Fikir vunzi ceylan zibeden tan şazi pata vunzi alab zipata kadas gühül jedar sefir vivilerin ekni nur ya bi fikir son ceylan zibeden tan şazi pata vunzi alab zipata ziyala şirin şirin yeter lasu lasu yeter Reke avay sürer, vaz bağışta güzel Şirin şirin yeter, asu asu yeter Reke avay sürer, vaz bağışta güzel Şirin şirin zavra hasfa Miliz miliz Zaz xiriyiz Vuna kurla şad jedazun Tamir tektiz Bahta var ya Vino var ya Rike laytin alahay şirin kafar ya Kanda şad ya Zvav dir akaz Diviler açı aşk edin Urar kuvaz Kure şad ya Şirin şirin yeter Lasu lasu yeter Reke avay sürer, vaz bağışta güzel Şirin şirin yeter, asul asul yeter Reke avay sürer, vaz bağışta güzel
Sovyet İttifakı dağıldıktan sonra Azerbaycan geri Türk halklarının sıkıştırılması ve plana uygun suratta asimilasyon edilmesiyle meşgul olmuştur. Bu hakta Sputnik ve program sayfası yazarak qeyd edir ki 1989-cu ilde ülkede Azerbaycanlılar 82% təşkil ettiği halda 2009-cu ilde 92% olmuştur. Materialda deyilir ki Azerbaycanda sayca ikinci büyük halk Lazkilardır, ama onlar asimilasiyaya maruz kalırlar. Onların içinde son zamanlar muhalifat, hatta radikal separatçı ahval ruhiyası gittikçe güçlenir. Bu zaman onlara Azerbaycanlılar arasında konflikt potansiyeli Azerbaycan'ın öz dahilinde daha çok nazara çarpar. Qeyd olunur ki, Lazki xalqı tarixinin şarhi Azerbaycanlıları gıcıqlandırır. Çünkü bu şar Bakının rəsmi tanışmış milli ideoloji konsepsiyasına uyğun gəlmir. Qahiranın cinayet mahkemesi ülkenin keçmiş prezidenti Mahamad Mursi'nin 20 nəfər tərəfdarını 2013-cü ildə polisləri qatla yetirdiklərinə görə ölüm cəzasına mahkum etmişdir. Deyə RİA Novosti Alahram dərkisinin xəbərlər portlarına istinadan xəbər verir. Misirdə ölüm cəzası haqqında bütün qərarlar kimi mahkəmənin bu qətnaməsi də baxılmaq üçün ölkə müftisinə göndərilmişdir. Mahkəmədə baxılmış iş 2013-cü ilin avqust hadisələrinə aiddir. O vaxt Qahirədə Mursinin hakimiyyətə qaytarılmasına tələb edən İslamçıların etiraz aksiyası güc strukturallarına tarafından qaddarcasına yetirildikdən sonra radikallar paytaxtın yaxınlığındakı Kerdasta polis mantagisində hücum etmişdilər. Nəticədə 11 polis halaq olmuşdur. Azerbaycanlı muhacirlerin bir grubu Strasbourg'da Avrupa Şurası'nın binası karşısında etiraz aksiyası geçirip, burada ATAT'nin yaz sesiyası öz işine başlayıp. Kontaktas saytı haber verir ki, aksiya iştirakçıları Avrupalı deputatlardan Azerbaycan'da siyasi mahbusların azad edilmesi masalasını kaldırılmağı talep ederek, Giyas İbrahimov'un, Bayram Mamadov'un, Mehman Hüseyinov'un, İlgar Mamadov'un ve başkalarının adlarını seslendirmişler. Azerbaycan'ın bazı kabel operatörleri Rusya'nın TNT ve DNT Tor telekanallarının yayımlanmasını dayandırmışlar. Buna sebep 1915-ci ilde Osmanlı İmperiyası'nda olmuş Ermeni genosidinin numayiş edilmesidir. Rusya kanallarının yayımlanması aprelin 25-inden itibaren barpa edilecektir. Helalik ise onların yerine Türk kanalları yayımlanır. Bu hakta Hakkın Az saytı haber verir. İnformasyonda deyilir ki, kanallar o cümleden Bakı'nın en popüler kabel operatörlerinden biri olan Bakı KTV Mina Obuna'dan mahrum edilmişler. Hazır ki Türkiye Avrupa İttifakı'na dahil olabilmez. Bu hakta aprelin 24'ünde Avrupa Parlamentinin deputatı Frank Engel elan etmiştir. Onun sözlerine göre Avrupa Parlamenti dakik bayan etmiştir ki, Türkiye'nin Avrupa İttifakı'na üzlüğü ile bağlı danışıklar dayandırılmalıdır. Biz özümüzün ve Türklerin başını aldatmamalıyık. Bugünkü Türkiye'nin Avrupa İttifakı'na uzv olması uzun lazım olan böyle bir yol yoktur. Ben hemşe Avrupa ailesini normal uzvu olmağa cahd eden Türkiye taraftarı olmuşam. Ama indiki şəriətdə bu qeyri mümkündür, deyə Engel vurgulamıştır. Cənab Prezidentimiz, artık sizdə xahiş edirəm. Bir vətəndaş olaraq Cənab Prezidentimizə ölkənin böyüsən, ölkənin yəhəsən, sizə müraciət edirəm. Hörmətli Cənab Prezidentimiz, əgər mənim sözümü eşidirsənsə, doğrudan da Azərbaycanda qanun var. Eşitmirsənsə,
mənim sözümü saymırsansa, yəni həqiqətən Azərbaycanda öz başlanıbdır. Şəki Şəhər Dövlət Sosial Müdafiə Fondunun direktoru Elçin Səfərovun vətəndaşı təhqir etdiyi bildirilir. Bunu Kanal 13-ə Şəki Şəhər sakini Kənan Əhmədov deyib. Kənan Əhmədovun sözlərinə görə o hər dəfə Elçin Səfərovun qəbuluna gedəndə fond direktoru onun ünvanına ədəbsiz sözlər işlədərək otağından qovur. Elçin Səfərov tərəfindən polislə hədələndiyini deyən şikayətçi hər şeydən bezib ölkə prezidentinə müraciət edərək bu özbaşınalıqların aradan qaldırılmasını istəyir. Mən bu sözümü deməz deyirəm Şəki Şəhəri Dövlət Sosial Müdafiə Fondu direktoru. Elçin Səfərovun qəbuluna gedirəm. Həftənin birinci, ikinci, üçüncü, dördüncü, beşinci günləri qəbula gedirəm. Nalariyyətsiz sözlər deyir. Ağlına gələn hərəkətlər edir. Cənab Prezidentimiz, belə bir insanları bilib vətəndaşları intihar həddinə çatdırırlar, cəmaati ayağa qaldırırlar, zorla deyirlər ki, bütün Şəki cəmaati Şəki şəhəri Dövlət Sosial Müdafiə Fondunun direktorundan narazıdır. Bunun adamı varsa bilmirəm, bunun kim arxasında durur bilmirəm, pis-pis sözlədir Cənab Prezidentimiz. Artıq dərəcədə xahiş edirəm, bunun arxasında kim durur, bunu buradan uzaqlaşdırır, milləti təmiz cana yığır. Pis-pis rəhtar edir, ağzına gələr deyir, qəbula düşsən, qəbula sözümü deyə bilmirsən, ustuma yumruq vurur, durur polisə, polisə zəngirir, gəlin bunu aparır, günahsız yerə, günahsız yerə. Mən də bir Azərbaycan vətəndaşıyam, vətənpərvər, özüm boyda da bir ürəyim var. Bir dənə başımız üstündəki Allahdan qorxuram, cənab prezidentimiz, belə şeylərin artıq dərəcədə xahiş edirəm, qarşısı alınsın. Bu öz başlanıqların qarşısı alınsın, belə olmaz cənab prezidentimiz. Xəstə-xəstə insanların başına oyunlar açır, narariyyətsiz sözlər deyil. Oradan gəlmişəm Şəki rayonu icra hakimiyyətinə, icra hakimiyyətinin Elxan Usubovun köməkçisi var. Vəliyev, Ziyad Nazimoğlu tərəfindən vətəndaşa belə haqsızlıq olmaz cənab prezident. Vətəndaşa deyərlər, bu hansı hökumətdə biz yaşayırıq. Ölkənin böyüksən, rəhbərisən, biz sizə müraciət edirik. Biz sizə müraciət edirik, cənab prezidentimiz. Bunların qarşısı alın. Belə haqsızlıq olar. İkinci qrup əliylə. Ölkədə asayiş qorunmalıdır. Qanun qorunmalıdır. Öz başladıq olmamalıdır. Bunu aradan götürməlidir. Biz istəyirik ki, bizim qanunumuz tələb olunsun. Baxılsın, gütsün. Sonda onu da xatırladaq ki, hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Salam, hörmətli dinləyicilər. Mən Sovet qalanan ərazinin köhnə sakinlərindən biriyim. Saysız hesabsız təzyiqlərə məruz qaldığım üçün vətənimi tərk edib Avropaya üz tutmuşam. Hal-hazırda Almaniyada yaşayıram. İnsan həyatının heçə sayıldığı və azad söz olmadığı bir ölkədə yaşamaq çox çətindir. Ümid edirəm ki, bu haqsızlıqlar yerdə qalmayacaq. Əlimizdən qədim tarixi olan evləri alıb 500 manat verib əhalinin başını aldadırlar. Razılaşmayanlara 1001 hilə ilə cəzalandırırlar. Səbəbsiz, sübutsuz tutaraq mühakimə edirlər. Kiminə narkotik istifadəsi adı ilə, kimini dövlətə qarşı çıxışına görə, kimisini də dələduzluq adı ilə əsassız olaraq həbs edib o qədər döyürlər ki, orqanları sıradan çıxır və bəzən bu hallar ölümlə nəticələnir. Mən bunların şahidi olmuşam. Bu yaxınlarda sosial şəbəkələrdə gördüm ki, Hacı Cavad məscidinin söküntüsünə başlayırlar. Əhali buna qarşı çıxsa da onlara məhəl qoymurlar və oraya ağır texnikaları sürüb dağıdırlar. Hacı Cavad məscidi böyük tarixi olan bir abidədir. Mənim kimi minlərlə sakinin evlərini dağıtdınız. Allah bəlanızı versin. Allahın evini niyə dağıdırsınız? Hamımız mübarizə aparmalıyıq. Qoymaq olmaz ki, məscidlər sökülsün. Prezident and içib ki, mən bu dövləti qoruyacağım. Bəs niyə bu dövlətin təbii sərvətləri dağıdılır? Məscid Allahın evidir. Mən Almaniyada yaşasam da, əlimdən gəldiyi qədər mübarizə aparacağım. Thank you.
92, 93'ten çok ağır vəziyyətdir. Bak burada oturan oğlanlar heç birinin evində bak 10 manat pulu yoxdur ki, ailəsinə çörək arasına aparsın. O mənim oğlu, dayım oğlu, xalam oğlu, o bir şey. Ha, belə olmaz axı. Amma yığ yanına dayın oğlu, əmin oğlu, xalan oğlu, dana boydadı bu oyunları. Yev yazsınlar amma biz acından qırılaq. Olmaz belə. Bugün millət coşur, ev adamın qanını coşdururlar. Olmaz axı, bir belə millət sıxmaq olmaz. Yazıqdır millət. Yəni əgər bilmək istəyirsinizsə, millətin vəziyyəti, obşib Azərbaycanın vəziyyəti nə gündədir? Burada gəl bircə gün dayan, gör cəmaatın vəziyyəti nə gündədir? Allaha and olsun, millət acından qırılır. Mən ustayam, bax bu da elektrikəm. Mənim işim qardaş, ayda bir dəfə düşür. Mən nəylə dolanmalıyam? Mənim üç oğlum var evdə. Mən yetimçiliklə, zülümlə uşaq böyücüdürəm, oğul böyücüdürəm. Bircə manat mənə vermir ki, gəl uşağı böyücüd. Mənə indi sabah deyəcək ki, ver uşağı əsgəri yaparım, verməyəcəm. Özümü öldürəcəm, özümü yandıracam, verməyəcəm. Mənə sosial düşür, tutaq ki, düşür mənə, hə? Mən onu düzəldə bilmirəm, qardaş. İtin zulmunu çəkirəm, sürünürəm, ayın bana, düzəldə bilmirəm o sosialı. Mən nə ilə dolanmalıyam? Mən yox, millət nə ilə dolanmalıdır? Millətə sevgi yaratmır, millətdə nifrət yaradır özünə qarşı. Olmaz axı bir belə daha. Gün millətin nifrəti başlayır yuxarıdakılara qarşı. Olmaz belə. Şəxsən mən hazırlaşıram. İnsanın durum yox qəsəmə. Şəxsən mən bu yaxınlarda hazırlaşıram, şəxsən öz adımdan deyirəm. Vəsiqə düzəldirəm, çıxıb gedəcəm bu ölkədən. Millət tərk eləmək istəyir. Ailəmi də götürəcəm, çıxacam gedəcəm bu ölkədən. Yaşanılası ölkə deyil bu ölkə. Vətəndaşdan imtina eləyəcəm vətəndaşlıqdan. İş var, bizə yoxdur. İş var. Hamıya var, bizə iş yoxdur. Kimin içindir işlər bu dəqiqə? İş o deyil, yuxarıdakılar üçün, bizim üçün yox. Öz qohumları üçün? Qohumları üçün, zadları üçün, bizə yoxdur. 9 milyon kağızdadır, onun 4-5 milyonu Rusiyada, Türkiyədədir. 3-4 milyon burada adam var. Bunun da 1-2 milyonu qoca, uşaq, heç ona iş də lazımdır. 1-2 milyon burada 50 ton var, onu da qoyub salıb küçələrə. Nə var ki burada? Qasın gizlər. Mən niyə durmalıyam bu körpənin altında? Fabrik, zavod, iş yeri açsın ki, qoy gedim işləyim də. Bunu istəyirik biz, nə istəyirik ki? Ancaq biz nədir ki, bizə bir iş yeri açılsın ki, biz gedək işləyək də, evimizə, ailəmizə bir kez çörək pilə aparaq. Yoxdur, cəmat niyə buradadır? Zavod fabriki söküb yerinə 16 mərtəbə tikəndə, bazar tikəndə, olan işçiləri bir yerə yığışmalıdır. Bax, xalqlar dostluğundadır, o zabratdadır, hər yerdə körpünün yanında durublar. Cəmatı aparsınlar, fəhlələr, hamısı ustadır onlar, hamısı ağırla başına işləyən yaxşı ustadırlar. Yaşan ya gat varın yol, galkız bitmiş kan va kuru. Kımarca zayni ger açu, garada mar hoş yer ikisi. Şad va kanda imed sana, kümeh guda zirek çana dostlar hoş yer ikisi. Şad va kanda imed sana, kümeh guda zirek çana dostlar hoş yer ikisi.
Dünya, Zaman ve Hayat programının muhterem izleyicileri merhaba. Bugünkü programda umumiyetle İran'a değineceğiz. Daha doğrusu İran'ın giderek Amerikan ve onun müttefiklerinin hedefi haline gelmesi meselesine. Biliyorsunuz 20 Ocak'ta, yanvarda Barack Obama'dan başkanlık görevini devralan Donald Trump ilk icraat olarak İran'a uygulanmakta olan müeyyideleri, yani sanksiyonları tekrar gündeme getirmek oldu. Halbuki bu müeyyideler, yani sanksiyonlar 14 Temmuz 2015'te İran'la imzalanan nükleer anlaşma sonucunda 18 Ocak 2016'da kaldırılmıştı. Neden Amerikalılar tekrar bu sanksiyonları, yani müeyyideleri ve embargoyu uygulama kararı aldılar? Çünkü İran, Amerika'nın bölgemizdeki, Orta Doğu'daki, siz yakın şart diyorsunuz, projelerine engel teşkil etmekte, bölgenin en güçlü ülkesi olarak orada Amerikan varlığını bir nebze de olsa tehdit etmektedir. Ancak İran'ı başlıca hedef haline getirmeden önce Amerikalıların Suriye'de tam bir hakimiyet sağlamaları gerekir. Bu istikamette adımlar da atılmaktadır. Biliyorsunuz bundan 2 hafta kadar önce Suriye'deki askeri bir üs bombalanmış. Sonra Amerikalılar, eğer yanılmıyorsam Türklerle birlikte Deir ez-Zor'u da bombalamışlar. Rakke'ye harekat düzenleme hazırlığına girmişlerdi. Eğer Suriye'de aynı Irak gibi üçe bölünecek olur ve bu bölünme resmileşirse, o zaman Amerika ve onun müttefikleri, belki de Türkiye'yi de yanlarına alarak İran üzerine yüklenecekler. Irak'ta Amerikan varlığı var. Irak, İran'ın hududunda. Doğusunda da Afganistan, orada da hem Amerikan hem de NATO güçleri var. Yani orada da askeri varlığı mevcut. Ancak buna rağmen Amerikalılar İran'la bir türlü baş edemiyorlar. Şimdi Suriye'nin bölünmesi meselesine gelince, son zamanlarda Suriye'de sürdürülen Rus-Amerikan rekabeti gittikçe kızışıyor. Amerikalılar Suriye'de Ruslara kaptırmış oldukları inisiyatifi almak için askeri üs bombalıyor, askeri harekat tertiplemeye kalkışıyorlar. Bu girişimler nasıl bir sonuç verir? Onu tabii zaman gösterir. Ayrıca bir zamanlar unutulmuş olan Beşar Esad rejimini ve Beşar Esad'ı da devirme meselesi yine gündem mevzusu oldu. Şimdi tekrar Beşar Esad'sız Suriye'den bahsediyorlar. Neden? Çünkü Beşar Esad, Şam rejiminin hakimiyeti olan topraktaki halkın güvenine layık görülmekte. Yani ileride herhangi bir anlaşma olur da Suriye'de seçimler yapılacak olursa, halkın en azından ezici çoğunluğu yine Beşar Esad'ı seçecekler. Bundan Amerikalıların kuşkusu yok. Beşar Esad'ın tekrar Cumhurbaşkanlığına seçilmesi demek, Suriye'de Rusların askeri ve siyasi varlığının güçlenmesi demektir. Amerikalıların bu
hiç de arzu etmediği durum. Irak'a gelince, Kuzey Irak Kürdistan Bölgesi Başkanı Mesut Barzani bu yıl içinde istiklal referandumu yapılacağını açıkladı. Mutlaka bu referandumdan çıkacak sorun müspet olacaktır. Yani Kuzey Irak Kürdistan Bölgesi istiklalini ilan edecek. Ardından Amerika, İsrail ve bunların müttefikleri de bunu tanıyacaklardır. Orta kesimde Bağdat'a kadar olan bölgede de hala IŞİD varlığını sürdürmekte. Amerikalıların asıl meselesi bu IŞİD'in yerine kimi getirecekleri. Bunu şimdilik bilmedikleri için bütün dikkatlerini Suriye üzerine yoğunlaştırmış durumdalar. Suriye'nin kuzeyinde de işte Irak'taki bu Kürdistan bölgesi gibi bir bölge zaten mevcut. Orta kesim yine IŞİD'in, kısmen de En-Nusra teröristlerinin elinde, diğer kesim de Şam yönetimin. Eğer Suriye'de Beşar Esad devrilecek olur da Suriye'nin bölünmesi kısmen de olsa resmileşirse, Amerikalılar ve bunların müttefikleri İran üzerine mutlaka yüklenecek. Belki de Türkiye ile İran'ı kapıştırmak için bir gayret içine gireceklerdir. Bunu neden söylüyorum? Biliyorsunuz Türkiye'de 16 Nisan Anayasa Değişiklik Referandumu yapılmıştı. Bunun hemen ardından Amerikan Başkanı Trump Erdoğan'ı telefonla kutladı. Bu kutlama sırasında biz Türkiye ile çok güzel işler yapacağız demişti. Bu güzel işlerden kastı ne olabilir? Ya Suriye'de Türkiye harekata iştirak edecek ya da İran hedef alınınca İran'a karşı tertiplenecek tezgahlara Türkiye'nin iştiraki de sağlanacak. Bu açıdan Trump'ın bu Erdoğan'a gönderdiği kutlama mesajı çok önemli. Ayrıca 19 Nisan April yani 2017'de ABD yani Amerika Birleşik Devletleri Savunma Bakanı James Mattis Suudi Arabistan'ı ziyaret etmiş ve bakın ne demişti. Bölgede yani regionda ne zaman sorun çıksa İran orada oluyor. İran'ın Yemen'deki barış görüşmelerini sabote etmeye çalıştığı bilinmektedir. Bunun üstesinden gelmeliyiz. Yani İran'a karşı uygulanmaya başlayan embargo ve sanksiyonları böyle haklı çıkarmaya çalışıyor. Bundan birkaç gün sonra Mattis'in hemen ardından 21 Nisan 2017'de ise Trump şöyle bir konuşma yaptı. İran ile nükleer anlaşma asla imzalanmamalıydı. Onlar anlaşmanın ruhuna uygun hareket etmiyorlar. Çok kötü bir anlaşma. Biz bu konuyu çok dikkatli bir şekilde analiz ediyoruz ve yakın bir zamanda bu mevzuda söyleyeceklerimiz olacak. Ne söyleyebilir Amerikan Başkanı Trump İran'a? Hiçbir şey söyleyemez. Söyleyebileceği tek şey yine İran'ı tehdit etmek, İran'a sanksiyonları
yani müeyyideleri güçlendirmek ve ambargoyu daha da yoğun hale getirmek olabilir. Ama İran tecrübeli bir devlet. 1978 İslam devriminden bu yana daima Amerikalıların ve bunların Avrupalı müttefiklerinin baskılarına, taziklerine yani maruz kalmış, siyasi ve askeri tehditlere uğramış. Buna rağmen bölgemizin, regionumuzun en güçlü devleti olarak ayakta kalmayı da başarmıştır. Bundan sonra da ben başarabileceğinden eminim. Gelecek hafta aynı gün saatte görüşmek üzere. Kalın sağlıcakla.